kız yerinde. 30'dur aksakalın öz yerinde. Mustafa, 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 Mustafa,
istəyirsən deyin lan Mustafa. İstəyirsən gətir mənə aftaba. Hastiyonun mənə daşıyıb aftaba. Sonra vurur qandalır öz yerində. Sonra vurur qandalır öz yerində. Vurur qofa qandalır öz yerində. Xoşma gəlir gözəl tamaliz, mübariz vuruşdu elə üzməyiz. Yerevana baskın eylədi mübariz, məhv elədi generalı öz yerində. Məhv elədi generalı öz yerində. Bəyin tılamın yaxşı olub işləri, siyazəndə vardı sözə işləri. Qadan sıxmıyır aprel döyüşləri, ordumuzun işğalı öz yerində. Qurulmuşdu məclis meydan 18-ci ildə eliyi meyyan 18-ci ildə eliyi meyyan Məmməd Əmir də Məmməd Əmin o vaq Azərbaycan Rəsulzadə o vaq Azərbaycan Rəsulzadə elədi Azərbaycan Olu budur istiqlalı öz yerində Qazandı istiqlalı öz yerində Ay intilamdı meyxananın ustalı Onun əmşə olub ləzətdən dalı Bu da Məmməd Əminin əmin arvadı Fakr balı Pravama saldım balı öz yerində Pravama saldım balı öz yerində Ay çıxıbdı indi olubdu gecə İşarəli qaqaş verirsən bezə Faizdən həmişə çıxıbdır düzə Yazda toyuqlar çıxarırlar düzə Otur qoyucu yanfalı öz yerində Otur qoyucu yanfalı öz yerində Qeyd elədim jurnalı öz yerində, qeyd elədim jurnalı öz yerində.